Anar müəllim, 3 mərhələni yaşadınız. Bəli. Yaşayırsınız hələ 3-cünü. İndi biz yenidən o qurma işlərini də görürük. Hissləriniz Şuşada işğaldan sonra ilk dəfə getdiniz və ilk dəfə Şuşada gördükləriniz və hissləriniz. Hisslərim bilirsiniz də, hamının hissləri necə mənim də hisslərim elədir ki, mənim ömrümün ən xoş günlərindən biri idi. Mən bilirdim ki, Şuşa gec tez azad olacaq, amma mən onu görəcəm, görməyəcəm bilmirdim. Gördüm, şükür. Və bununla bağlı çox mən müxtəlif televiziya kanallarında, radioda, saytlarda danışmışam. Ona görə o dediklərimi təkrarlamaq istəmirəm. Bir şey demək istəyirəm ki, onu məncə deməmişəm, ona görə onu demək istəyirəm. Ki, bu demək Şuşa azad olunandan sonra bizim prezidentimiz Şuşanı Azərbaycanın mədəniyyət paytaxtı elan edir. Mən fikirləşirəm ki, məsələn, Şuşanın təbiətinə görə, ab-havasına görə sağlamlıq paytaxtı da elan oluna bilərdi. İdman paytaxtı da elan oluna bilərdi. Hərbi baza da elan oluna bilərdi. Amma məhz Qarabağın mədəni, ədəbi, sənət ənənələrinə görə Şuşa mədəniyyət paytaxtı elan olundu. Və mədəniyyət paytaxtı elan olundan sonra Şuşada ilk tədbirlərdə mədəniyyət tədbirləri oldu. Siyasi müşavirələr yox, siyasi görüşlər yox. Onlar sonra da oldu, amma birinci oldu Xar Bülbül Musiqi Festivali, ikinci də oldu Vaqif Poeziya Günləri, ənənəvi o tədbirlərin bərpası oldu. Bu da çox böyük əhəmiyyəti var, çünki bu dünyaya göstərir ki, ermənilər buraları dağıtdılar, meşələrinə qədər qırdılar, yaşayış evləri indi öz yerində, meçidlər öz yerində, xəstəxanaları da uçurtdular, məktəbləri də uçurtdular. Biz isə ancaq qururuq. Biz onlara mədəniyyətimizlə sübut edirik ki, biz necə qalırıq.